Salam, Kanal 13 efirində xəbərlərə baxırsınız ölkədə və dünyada baş verən hadisələrdən anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Avropa Şurası Parlament Assambleyasının Azərbaycanda siyasi məhbuslar üzrə məruzəçisi 5-7 sentyabr tarixində Bakıya səfər edəcək. Səfər çərçivəsində onun siyasi məhbuslarla görüşü planlaşdırılır. Avropa Şurası Parlament Assambleyasının Azərbaycanda siyasi məhbuslar üzrə məruzəçisi Sunna Torhildur Evarstotter 5-7 sentyabr tarixlərində Bakıya səfər edəcək. O, məruzə hazırlanması və aşpa sessiyasına təqdim edilməsi üçün faktların müəyyən edilməsi missiyasına rəhbərlik edəcək. Avropa Şurasının mətbuat xidmətindən Turana verilən məlumata görə, onun Azərbaycanın parlament üzvləri Ədliyyə Nazirliyi, Ali Məhkəmə, Baş Prokurorluq və Prezident Administrasiyasının nümayəndələri, habelə vətəndaş cəmiyyəti nümayəndələri ilə görüşləri planlaşdırılır. Məruzəçi həmçinin bir sıra siyasi məhbuslarla görüş tələb edib. Məruzəçinin səfəri iyunun əvvəllərinə planlaşdırılırdı, amma Azərbaycan tərəfin xahişi ilə təxirə salınmışdı. Avropa Məhkəməsi Azərbaycandan 13 ərizəçinin şikayətini təmin edib. Onlar müxtəlif vaxtlarda inzibati həbs və cərimeyə məruz qaldıqlarından şikayət ediblər. Buna müvafiq olaraq ərizəçilərə 6-12 min avro, məhkəmə xərclərinə görə isə 1000-2000 avro ödənilməsi müəyyən edilib. Avropa İnsan Hüquqları Məhkəməsi sentyabrın 5-də Azərbaycanla bağlı bir neçə qərarını elan edib. Bu barədə Avropa İnsan Hüquqları Məhkəməsinin saytında bildirilir. Bunlar Həsənov və başqaları Azərbaycana qarşı işi üzrə qərardakı ərizəçilər Elçin Həsənov, Nazim Abbaslı, Fuad Hacıyev, Ruslan Nəsirli, Vüqar Rızayev, Razim Rızayev, İslam Həsənov, Mübariz Əbdülkərimov, Rauf Əbdürrəhmanlı, Əli Abdullayev, Rafiq Cəlilov, Türkel Əlisoy, Saqif Qurbanovdur. Onlar müxtəlif vaxtlarda inzibati həbs və cərimeyə məruz qalmalarına şikayət ediblər. Avropa Məhkəməsi konvensiyanın 5.1, 6.1, 6.3, 11 və bəzi ərizəçilər üzrə 34-cü maddənin pozuntusunu tanıyıb. Buna müvafiq olaraq ərizəçilərə 6.000-12.000 avro, məhkəmə xərclərinə görə 1.000-2.000 avro ödənilməsini müəyyən edib. Prezident İlham Əliyevin sərəncəmi ilə jurnalistlər üçün inşa edilmiş ikinci binadakı mənzillərə 2 il keçməsinə baxmayaraq çıxarışların verilməməsi orada yaşayan kiv əməkdaşlarının narazılığına səbəb olub. Prezident yanında kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondunun icraçı direktoru Vüqar Səfərlinin həmin mənzillərin xidməti ev kimi təqdim olunub ifadəsi məsələni bir qədər də mürəkkəbləşdirib. Vüqar Səfərli mətbuata sonrakı açıqlamasında fikirlərinin yanlış anlaşıldığını və yaxın günlərdə sakinlərə kupçə veriləcəyini vurgulamışdı. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov da məsələyə münasibət bildirib. Prezident İlham Əliyevin sərəncamı ilə jurnalistlər üçün inşa edilmiş ikinci binadakı mənzillərə 2 il keçməsinə baxmayaraq çıxarışların verilməməsi orada yaşayan kütləvi informasiya vasitələri əməkdaşlarının narazılığına səbəb olub. Məsələ ilə bağlı Madari Nazar danışan Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov bildirib ki, mənzillər prezidentin jurnalistlərə əvəzsiz hədiyyəsidir. Dövlət başçısı humanist bir addım ataraq insanların mənzillə təmin edilməsi üçün dövlət büdcəsindən vəsait ayırıb. Hər bir insanın ev sahibi olmağa, normal şəraitdə yaşamağa haqqı var. Hamımız evsizlik problemi yaşamışıq, bu periodlardan keçmişik. Ona görə ev alan insanları nələrdəsə ittiham etmək, bunu qələmi satmaq kimi qiymətləndirmək yersizdir. O başqa məsələ ki, kimsə nəyə görəsə əqidəsindən dönürsə, peşəsindən asılı olmayaraq bunu normal qəbul etmək olmaz. Jurnalistlərin bir evə görə əqidəsi dəyişirsə, deməli o jurnalist deyil. Prezidentin açılışda iştirakı zamanı kupça söhbəti olmamışdı. İndi yersiz maneə yaradıb, lazımsız müzakirələr açmağın yeri yoxdur. Ona görə də istər əmlak məsələləri üzrə Dövlət Komitəsi, istərsə də aidiyyatı olan digər qurumlar tez bir zamanda sənədləşmə işlərini tamamlayıb sakinlərə çıxarış verməlidir. Statın sonu. Qarabağ işğal olunandan bəri demək olar ki, hər 2-3 ildən bir Qarabağla bağlı yeni-yeni təşkilatlar yaradılır. Bu günlərdə daha bir yeni Qarabağ hərəkatı adlı təşkilat yaradılacaq. Qarabağla aparıcı təşkilatlardan biri də Qarabağ Azadlıq Təşkilatıdır. Təşkilatın sədri Akif Nağı məsələyə münasibət bildirərək deyib ki, Qarabağla bağlı nə qədər çox təşkilat yaransa, iş görülsə bir o qədər faydalı olar.
Qarabağla bağlı daha bir təşkilatın yaradılması planlaşdırıldığı xəbəri yayılıb. Gənclərin planlaşdırdığı təşkilatın yeni Qarabağ hərəkatı adlanacağı söylənilir. Qarabağla bağlı ölkənin əsas aparıcı təşkilatlarından biri Qarabağ Azadlıq Təşkilatıdır. Məsələ ilə bağlı açıqlama verən Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı bildirib ki, Qarabağla bağlı nə qədər çox təşkilat yaransa, iş görülsə bir o qədər yaxşıdır. Yeni təşkilatın yaranmasından xəbərsiz olduğunu bildirən Akif Nağı əlavə edib ki, 25-27 ildir ideya verirlər ki, Qarabağla bağlı hansısa bir təşkilat yaradılır. Amma çox təəssüf ki, bir müddət fəaliyyət göstərirlər və təşkilat ləğv olunur. Qarabağın işğaldan azad olunması ideyası ilə bağlı bir çox təşkilat var, amma fəaliyyətləri görünmür. Qarabağla bağlı təşkilat yaradanlar real iş görməlidirlər. Ad, görüntü, sədrlik xatirinə təşkilat yaratmamalıdırlar. Çalışmaq lazımdır ki, Qarabağ naminə böyük təşkilatlanma olsun. Qarşılarına konkret vəzifə, məqsəd qoyub yaradırlarsa, qoy yaratsınlar. Amma ad xatirinə olacaqsa, elə təşkilatların yaranmaması daha yaxşı olar. Bakı Ağır Cinayətlər Məhkəməsində küllü miqdarda mənimsəmədə təqsirləndirilən Azərbaycan Beynəlxalq Bankının sabiq sədri Cahangir Hacıyev, onun bacanağı İsmail Hidayətzadə, sabiq deputat Dünyamin Xəlilov və digərlərinin cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Hakim keçmiş bankirə toplam 16 il 6 ay hökm oxuyub. Bakı Ağır Cinayətlər Məhkəməsində mənimsəmədə təqsirləndirilən Azərbaycan Beynəlxalq Bankı Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sabiq sədri Cahangir Hacıyev, onun bacanağı İsmail Hidayətzadə, sabiq deputat Dünyamin Xəlilov və digərlərinin cinayət işi üzrə məhkəmə prosesi davam edib. Hakim Faiq Qəniyevin sədrliyi ilə keçirilən prosesdə hökm oxunub. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Cahangir Hacıyev əvvəlki cəzası toplanmaqla qəti olaraq 16 il 6 ay, sabiq deputat Dünyamin Xəlilov isə əvvəlki cəzası ilə toplanmaqla qəti olaraq 14 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Digər təqsirləndirilən İsmail Hidayətzadəyə isə 15 il 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilib. Qeyd edək ki, dövlət ittihamçısı Cahangir Hacıyevin əvvəlki cəzası ilə birlikdə qəti olaraq 17 il, sabiq deputat Dünyamin Xəlilovun əvvəlki cəzası ilə toplanmaqla qəti olaraq 15 il 9 ay, İsmail Hidayətzadənin isə 6 il müddətinə azadlıqdan məhrum edilməsini istəmişdi. ABŞ Ermənistana 84 milyon dollar vəsait ayırdı. Ayrılan pullar iqtisadi inkişaf və sosial layihələrə yönləndiriləcək. Amerika Birləşmiş Ştatlarının Ermənistana ayırdığı maliyyə yardımı artırılaraq 84,4 milyon dollara çatdırılıb. Ermənistan kütləvi informasiya vasitələrinin xəbərinə görə bu barədə Ermənistan hökumətinin iclasında İqtisadiyyat naziri Tigran Xaçatryan məlumat verib. Onun sözlərinə görə ilkin məbləğ 80,7 milyon dollar olub. Ayrılan pullar iqtisadi inkişaf və sosial layihələrə yönəldiləcək. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmə ümidi ilə. Hələlik.